Salam, Tağzadə Kənan, 21 yaşım var və 2 ildən çoxdur ki, aktiv olaraq könüllülük fəaliyyətlə məşğulam. Elə indi də Asan xidmətinin nəzdində həm sosial işçi, həm də könüllü olaraq fəaliyyət göstərirəm. Bu 2 il ərzində həqiqətən də çox maraqlı hadisələr baş verib və danışa biləcəyim çox maraqlı hekayələr var, hansı ki, həmin hekayələrdən birini sizinlə bugün paylaşmaq istəyirəm. Asan xidmətdə könüllü qrup rəhbəri kimi fəaliyyət göstərdiyim vaxtları xatırlayıram. Hansı ki, günlərdən birində bizim artıq iş müddətimiz bitmişdi və mən digər könüllərimizi yola salmışdım. Masanın üzərini sədqəyə salmaqla məşğul idim. Elə bu vaxt ikinci mərtəbədən çox yaşlı bir axsaqqal kişinin düşdüyünü gördüm. Əlində də bank kartı var idi. Sağa sola baxırdı, elə o dəqiqə hiss elədim ki, kömək üçün kimisi axtarır. Cəld ona yaxınlaşdım və dedim ki, buyurun dayıcan, sizə necə kömək ola bilərəm? O da çox təlaşlı bir səslə, yəni çox həyəcanlı idi və dedi ki, ay oğul, bax bu karta pensiyam köçüb, onu çıxartmaq lazımdır, xahiş edirəm mənə kömək elə. Və mən onun bu təlaşını hiss elədim və sırf onu sakitləşdirmək üçün asla bir səslə, narahat olma dayıcan, elə bu dəqiqə həll eləyərik. Və biz bankamata yaxınlaşdıq, mən onun pulunu çıxartdım. Pulu axsaqqala uzatdım, o öz pulunun bir hissəsini götürdü, bir hissəsini isə mənim əlimdə saxladı və dedi ki, oğul bu pulu götür və mənim çox sağ olum kimi qəbul elə, qoy Allah sənin kimi gəncləri bizə çox görməsin və bu tipdə cümlələr işlətdi. Təbii ki, biz könüllülər heç bir halda vətəndaşlardan pul götürmürük və mən bu pulu qəbul edə bilməzdim. Mən bir xeyli onunla danışdım və pulu geri qaytarmağa çalışdım, amma o da təbii ki, istəyində çox inatçı idi. Hətta arada mənə dedi ki, bəs bu pul mənə bu qədər pul lazım deyil, sən cavan oğlansan, götür, xərcləyərsən və s. və ilaxır. Hətta mənə dedi ki, bəs ola bilər burada kameralar çəkir, ona görə götürmək istəmirsən bəlkə. Çıxaq çölə, orada verərəm, qoyarsan cibinə. Həqiqətən də buna çox gülmüşdüm və elə o da mənə baxıb gülürdü. Aramızda çox möhkəm bir səmimiyyət yaranmışdı onunla. Və bir xeyli danışdıqdan sonra mən əvvəl-axır onu yola gətirə bildim, pulunu da qaytardım və söhbət edə-edə onu dayanacağa qədər ötürdüm. Elə orada da bir xeyli söhbət etdik, mənə bir xeyli xeyir dua verdi və çıxıb getdi. Həqiqətən də onu yola salandan sonra içimdə çox böyük bir rahatlıq və xoşbəxtlik hiss etməyə başladım. Doğrudan da insanlara təmənnasız kömək etmək çox möhtəşəm bir hissdir və sırf bu hissi yaşamaq üçün mən mütəmadi olaraq könüllü fəaliyyətimi davam etdirməyə planlaşdırıram və rahatlıqla deyə bilərəm ki, mən könüllü olmağımla qürur duyuram. Təşəkkürlər.